20. asırda Xəzər dənizi dünyada öz nərə balığı ehtiyatları ilə tanınırdı. 1936-cı ildə Kür çayı üzərində Kür balıq artırma zavodu tikilib. 1954-cü ildə isə nərə kimilərin süni artırılması sahəsində dünyada ilk nərə balıq artırma zavodu istifadəyə verilib. Uzun illər balıqlar müxtəlif akvakultura müəssisələrində artırılırdı və balıq insanların qida rasionunu zənginləşdirirdi. İllər ötdükcə akvakultura məhsuldarlığında azalma müşahidə edildi, amma ovlanan balıq sayı dəyişməz qaldı. 1970-ci 80-ci illərdə ölkədə orta illik 60 bin ton balıq ovlanırdı və 40 bin tondan çox balıq məhsulu akvakulturda istehsal olunurdu. Həmin dövrdə dünya üzrə adam başına düşən balıq istehlakı orta illik 10-13 kilogram oldu. Halda Azərbaycanda bu göstərici 14-20 kilogram oldu. Balıqlarda olan əsas vitaminlər bir çox xəstəliklərin yaranma ehtimalını azaltmağa kömək edə bilər. Onlarda omega-3 balıq yağı və D, B2 riboflavin vitaminləri mövcuddur. Qida rasionumuza, ələxsus uşaqların qida rasionuna balıq məhsullarının daxil edilməsi çox vacibdir. Gündəlik qida rasionumuzda necə balıq istehlakını artıraraq daha yaxşı qidalanmanı təşviq edə, balıqçılıq sektorunu daha böyük balıq ehtiyatları ilə təmin edə bilərik. Akvakultura vasitəsilə biz balıq ehtiyatlarını artıra bilərik ki, bu da adi istehlakçılar üçün balıq məhsullarının münasibliyini mümkünləşdirəcək və balıqçılıq sektorunun dayanıqlı hala keçidinə kömək edəcək. Azərbaycan hökuməti akvakulturanı dəstəkləyir, aqrar və kənd təsərrüfatının inkişafı siyasətinin və strategiyaların tərkib hissəsi hesab olunur. Hazırda balıq artırma müəssisələri 3 istiqamətdə ixtisaslaşmışdır. Hər il təbii su sərəni 6-7 milyona yaxın balıq körpələri buraxılır. Bu tədbirlər balıq ehtiyatlarının tükənmiş su ekosistemlərində artırılmasına və xam mal bazasının formalaşmasına yönəlmişdir. Nazirlər Kabineti 14 iyun 2017-ci il tarixli 256 nömrəli qərarı ilə təsdiq edilmiş akvakulturanın həyata keçirilməsi qaydasına əsasən 2018-ci ildən etibarən ölkəmizdə 65 akvakultura müəssisəsi qeydiyyatdan keçirilmişdir. Xəzər dənizi biosistemlərinin hazırki gərgin vəziyyətini nəzərə alaraq balıq ovlama fəaliyyətində ehtiyatlı yanaşmaq tədbirləri həyata keçirilməlidir. Dayanıqlı akvakulturanın inkişafı qeyri-qanuni balıq ovunun qarşısının alınmasına kömək edə bilər və əhalinin balıq və balıq məhsullarına tələbatını ödənilməsində mühüm rol oynaya bilər. Mütəmadə olaraq qanunsuz balıq ovunun qarşısını almaq üçün brakonyerliyə qarşı reydlər aparılır. Balıq ovu qanunla tənzimlənir və bu fəaliyyətlə məşğul olmaq üçün lisensiya tələb olunur. Xəzər dənizi regionu məsuliyyətli balıqçılıq təcrübələrindən və balıqları qida rasionumuza daxil etməyin faydalarından yararlanacaq. Balıqları yenidən həyatımıza qaytarmaq öz əlimizdədir. Özümüzə bu yaxşılığı edək.